Hərdən ağıllıyam, hərdən sərsəri. Hərdən kədərliyəm, hərdən gülməli. Biraz xəyalpərəs, biraz ciddiyəm. Mən necə varamsa, elə sev məni. Gəhdən zirvədəyəm, gəhdən dərədə. Gəhdən ön cərgədə, gəhdən geridə. Mən söz adamıyam, incitmə məni. Çünki varlığımla sevirəm səni. Bəzən uşaq kimi sadə lövəm mən. Bəzən siyasətim, məharətim var. Bəzən qərarlıyam, fikrimdə möhkəm. Başa çə bilmirəm özüm-özümdən. İllər uzundu yol ayrıcında. Gəh sağa gedirəm, gəh da ki sola. Qəlbimdə, beynimdə özüm-özümlə döyüşə-döyüşə çıxmışam ya.